Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyicilər. Gördüyünüz kimi bu dəfə də piyada öz səfərini Azərbaycanın gözəl gəzməli görməli yerlərindən birinə salıbdır. Bu dəfə Göygöl rayonu Balçılı kəndinə gəlmişik. İnanıram ki, Balçılı kəndindən hazırladığımız bu piyada verilişimiz də hər birinizin ürəyinizcə olacaqdır. Və bu dəfə də bir-birindən maraqlı suallarımızla Balçılı kənd sakinlərinə yaxınlaşıb müraciət eləyəcəyik. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Mən Balçılı kənd sakinlərinə öz təşəkkürümü bildirirəm. Bizim verilişimizin, piyada verilişinin daimi izləyiciləridir. Elektron ünvanımıza göndərdikləri məktublardan da bu bir daha məlum olur. Biz məktublarınızı oxuyuruq. Hər bir şəxsin göndərdiyi məktubları oxuyuruq. Mən buna görə bütün tamaşaçılara öz təşəkkürümü bildirirəm. Balçılı sakinləri də çoxsaylı məktublarını yazıb göndərdilər ki, biz istəyirik sizin çəkilişlər, piyada verilişinin çəkilişləri məhz bu gözəl məkanda, Balçılı kəndində həyata keçsin. Ona görə də biz də bu dəfəki çəkilişlərimizi məhz bu gözəl məkana salmışıq. Və siz də əgər istəyirsinizsə Azərbaycanın hər hansı bir gözəl yerində piyada verilişlərinin çəkilişləri həyata keçsin, onda siz də onu yazıb bizim elektron ünvanımıza göndərə bilərsiniz. Yazın, göndərin, biz də gələk çəkilişlərimizi həmin gözəl məkanlarda həyata keçirək. Bundan əlavə öz suallarınızı, fikirlərinizi, təşriflərinizi də yazıb göndərməyi unutmayın. Fikir təşriflərinizi ona görə yazın, göndərin ki, sizin fikir təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. Suallarınızı isə ona görə yazın ki, sizin suallarınızla iştirakçılara yaxınlaşıb müraciət eləyək. Görək doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək Balçılı sakinlərinə yaxınlaşaq. Görək başımıza nələr gələcək. Gördüyünüz kimi Göygölün Balçılı kəndindəyik və bu kənddə də böyük bir qonaqpərvərliklə bizi qarşılayıblar. Elə ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyk, özünüzü təqdim edirəm. Salam əleyk, Ruslan adım, xoş gəlmişsiniz bizim kəndə. Buyurun. Ruslan, əhval ruhiyyə necədir bu kənddə? Əla. Özün bu kəndin Balçılı kənd sakinidir? Bəli, bəli. Çoxdurmu burada əhali, çoxdurmu? 8000 əhalisi var bizim kəndimizdə. 8000, maşallah. 4 məktəbi var, 4 uşaq bağçası var, sonra nə bilim, şənliyi var, 2 şənliyi bizi. Şadlıq sarayları da deməli bu siyahıya daxildir, hə? Əlbəttə ki, o da özünüzünküdür. O da özünüzünküdür. Tək ki, toy olsun onda. Və deyirsən ki, bu kəndin sakinisən. Piyada verilişinə baxırsan mı? Əlbəttə ki. Baxırsan, sir deyilsə necə verilir? Gözəl verilişdir, yaxşı verilişdir. Bu... Çox sağ olun ki, gəlmişsiniz bizim kəndə, bizim kəndi tanıdırsınız bütün Azərbaycana. Yaxşı verilişdir, xoşumuza gəlir, baxırıq. Yaxşı verilişdirsə, onda yaxşı verilişdən də sənə 5 sualına müraciət edəcək. Əgər sualları doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sual mı? Gəlsin. Gəlir ilk sualımız. Aprel ayı ilin hansı fəslinə aiddir? Yaz. Yaz fəslinə. Bəlkə fikirləşəsən, bəlkə yay. Yaz. Yaz fəslinə aiddir. Mən nəzərinə çatdırım ki, oyun ərzində sənin köməklərin var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kim nə istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Oldu, aydın, geçdi. Əgər son qərarını da söyləsən, qərarı dəyişə bilməzsən. Ona görə son qərarı deməmişdən öncə yaxşı-yaxşı fikirləş. Aprel ayı ilin hansı fəslinə aiddir? Yaz fəslinə. Yaz fəslinə. Son qərarındır? Bəli. Son qərarı söylədinsə, qərarı dəyişə bilməzsən və birinci suala doğru cavab verdin. Təbrik eləyirəm səni. Keçid aldın növbəti ikinci suala. Hətta səni birinci sualdan da alqışladılar. Və ikinci suala keçid aldın. Görə indi ikinci sualı necə? Doğru cavablandırıb növbəti suala keçid ala biləcəksənmi? Populyar müğənni İzzət Bağırovun soyadı nədir? Bağırov. Bağırov. Bəlkə fikirləşəsən, bəlkə dəyişib. İzzət Bağırov, Bağırovdur. İzzət Bağırov. Həm sualı deyirəm, həm cavabını deyirəm. İzzət Bağırov. İzzət Bağırov. Çünki bir nəfərə bu sualla müraciət elədim. Dedim, İzzət Bağırovun soyadı nədir? Dedi, Ələkbərzadə. Yox, vallı, Bağırov bildik biz, Bağırov. Bağırov deyirsən. Özün qulaq asırsan İzzət Bağırovun mahnıları? Bir neçə mahnılarını bəli, qulaq asmışam, amma belə yanı... Yəni fanatı deyilsin. Fanat deyiləm, yox. Ancaq mahnılarını dinləyirsən lazım olanda. Bəli. Və deyirsən ki, İzzət Bağırovun soyadı nədir? Bağırov. Son qərarındır? Bəli. Son qərarı söylədin. Qərarını da dəyişə bilməzsən, əgər son qərarı söylədinsə. Və
Doğru qərar söylədin. Təbrik edirəm səni. Bəli, İzzət Bağırovun soyadı elə Bağırovdur. Keçid aldın növbəti 3-cü suala. Görək 3-cü sualı necə doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, Azərbaycanda ilk dəfə bələdiyyə seçkiləri neçənci ildə keçirilib? Azərbaycanda ilk dəfə bələdiyyə seçkiləri. İlk dəfə bələdiyyə seçkiləri neçənci ildə keçirilib? Bəli, oyun ərzində köməklərim var. Mən bayaq qeyd etdiyim kimi, bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən. Hələ ilk olaraq bir de görək, bu kəndin də bələdiyyəsi varmı? Bəli, bəli, var. Fəxri müəllimdir bizim bələdiyyəmiz. Kəndin cəmaatınla necə? Ünsiyyəti, münasibəti xoşdur mu? Əlbəttə ki, xoşdur. Xoşdur. Elə bələdiyyələr də onun üçün seçilirlər ki, yerli sakinlərlə xoş münasibət onların problemlərini araşdırsınlar, onlara öz köməkliklərini göstərsinlər. Və Azərbaycanda bələdiyyə seçkiləri neçənci ildə keçirilib ilk dəfə? 1999-cu ildə, 2000-ci ildə, 2001-ci ildə, 2002-ci ildə. 4 variantdan biri doğru olan cavabdır. 1999-cu ildə, 2000-ci ildə, 2001-ci ildə və ya 2002-ci ildə? Necə? 2002-ci ildə. Kənardan 2002 deyirlər. Məncə 99-cu ildir. 99-cu il yoxsa 1999? 1999-cu il. 1999 deyirsən. 2002 də dedilər ha kənardan. 1999 olmalıdır məncə. 1999-cu il olmalıdır. Son qərarı sən söyləyəcəksən. Yəni baxmayaraq ki, kənardan müxtəlif fikirlər deyilir. Ancaq son qərar sənin qərarın olacaq. Əgər doğru qərar olsa, növbəti 4-cü suala keçid alacaq. 1999-cu il məncə. Son qərardır? Bəli, bəli. Son qərardır, 1999-cu il. 2002-ci il deyirdilər. Və variantlarda 2001-ci il də var idi. 2001-ci ilə heç yaxın gəlmədin. Və əcəb elədin. 2001-ci ildə olmuyub ilk dəfə bələdiyyə seçkiləri Azərbaycanda. 2002-ci ili dedilər kənardan, onu da demədin. Onu da demədin və onu da əcəb elədin demədin. Çünki 2002-ci ildə də olmayıbdır ilk dəfə bələdiyyə seçkiləri. 1999-cu ildə olub, təbrik eləyirəm səni. Üçüncü suala da doğru cavab verdin. Üçüncü suala da doğru cavab verdin, keçid aldın növbəti 4-cü suala. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksənmi? Suallar təbii ki, get-gedə çətinləşir, oyunun qaydaları belədir. Sehirli xalat filminə baxıbsan? Bəli, bəli. Baxıbsan. Onda sualımıza çox güman ki, doğru cavab verəcəksən. Sehirli xalat filminin bəstəkarı kim olub? Musiqisinin bəstəkarı. Bəli, Sehirli xalat filmi çox maraqlı bir filmdir. Mənim uşaqlıq illərimin ən sevimli filmlərindən biridir. Hal-hazırda da. Yəqin ki, yeni yetmələr, uşaqlar həmin filmi sevə-sevə izləyirlər. Hətta mən bu yaşımda da həmin filmi sevə-sevə izləyirəm. Sehirli xalat. Zərifə gülümsə, belə bir epizod da var. Rəşid Zərifənin şəkilini çəkəndə deyim. Bəli, bəli, bəli. Sehirli xalat, musiqisinin bəstəkarı. Zəng edərək kömək ala bilərsən, kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Variantlardan istifadə edə bilərik. Variantlardan istifadə edə bilərsən, bəli. Sehirli xalat filminin bəstəkarı kim olub? Üzeyir Hacıbəyov. Tofiq Quliyev. Arif Məlikov. Və Fikrət Əmirov. Məncə bu Tofiq Quliyevdir. Tofiq Quliyev deyirsən. Siz kimi deyirsiniz? Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov deyirlər kənardan. Hətta kənardan bu qardaş deyir ki, canım üçün görəcəksiniz Üzeyir Hacıbəyov. İndi maraqlıdır. Sehirli xalat filminin bəstəkarı kim olub? Çoxlu operasının bəstəkarı Üzeyir Hacıbəyov olub. Bir neçə müəllim.
bu kinolarımız, operamız bəstəkar üzrə yaradı. Amma məncə bu Tofiq Quliyevdir, mənim fikrim. Tofiq Quliyev fikirləşdir. Bəlkə orada digər variantlar da var idi. Bəlkə onlara da bir nəzər yetirək. Himnimizin də bəstəkar Üzeyir Hacıbəyov yoxdur. Amma məncə Tofiq Quliyevdir bu kino. Necə? Üzeyir Hacıbəyov deyə udursan 20 manat mən verirəm. Qardaş deyir Üzeyir Hacıbəyov deyə udursan 20 manatı mən verəcəm. Bəs birdən doğru olsa? 20 manat mən. Doğru olsa da 20 manat qardaşlıqdır. Sehirli Xalat filmi maraqlı filmlərdən biridir. Və bu filmin bəstəkarı kim olub? Yəni, bu filmdə səslənən musiqiləri kim bəstəliyib? Üzeyir Hacıbəyov, Tofiq Quliyev, Arif Məlikov və Fikrət Əmirov. Tofiq Quliyev. Tofiq Quliyev deyirsən. Bəlkə Arif Məlikov. Bax, elə bu ikisinin arasında qalmışam asıqı. Ya Arif Məlikovdur, ya Tofiq Quliyevdir, ikisindən biri. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm Arif Məlikov. Məncə Tofiq Quliyevdir. Bəlkə... Səncə Tofiq Quliyevdir, deməli mənə inanmırsın. İnanmıram deyəndə ki, sadəcə olaraq, yəni mən açıqı bu sualın cavabını bilmirəm. Amma içimdən bir səs deyir ki, bu Tofiq Quliyevdir. Yəni, mən sənə köməklik elədim. Dedim, bəlkə Arif Məlikovu deyəsən. İndi son qərarı söyləmək vaxtı məqamı gəlib çatıb. Əgər son qərarı söyləsən, qərarını dəyişə bilməzsən. Son qərarın? Tofiq Quliyev. Tofiq Quliyev. Sehirli Xalat filminin bəstəkarı kim olub? Kənardan Üzeyir Hacıbəyov deyirdilər. Bax, bizim bu qardaş Üzeyir Hacıbəyov deyirdi. Hətta deyirdi, sən Üzeyir Hacıbəyovu de, doğru olmasa 20 manatı... verəcək. Ancaq yaxşı ki, səninlə razılaşmadı. Çünki Üzeyir Hacıbəyov doğru cavab deyildi. 20 manatı vermək məcburiyyətində qalacaqdın. Üzeyir Hacıbəyov bəstələməyib Sehirli Xalat filminin musiqilərini. Fikrət Əmirov dedim variantlar arasında. Fikrət Əmirovu da demədin və onu da cəb elədin demədin. Mən sənə köməkliyi elədim. Köməkliyi elədim ki, Arif Məlikovu deyəsən. Sən isə Tofiq Quliyev dedin. Əslində, Arif Məlikov doğru cavabıydı. Mən köməkli elədim, sən isə eşitmək istəmədin məni. Ebi yoxdur. Çox sağ olun. Ebi yoxdur, buna baxmayaraq maraqlı iştirakçı oldu. Çox sağ olun, çox sağ olun. Sağ ol, təşəkkür edin. Piyada verilişi davam edir. Gördüyünüz kimi Göygöl rayon Balçılı kəndindəyik və buranın sakinlərinlə həmsöhbət oluruq. Maraqlı suallarımızı doğru cavablandıranlar da olur, doğru cavab verə bilməyənlər də olur. İndi görək növbəti iştirakçımız necə? Suallara doğru cavab verib 20 manat qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim edin. Salam əleyküm, Məmmədov Elvin. Elvin. Elvin Balçılı kənd sakinisən? Bəli. Əhval ruhiyyə necədir bu? Qəşəy, ürəyim istəyən. Əhval ruhiyyə yaxşıdır. Təki yaxşı olsun. Elvin, biz bu Balçılıya gələndə bir neçə kəndin içərisindən keçdik. Yəni, Xaqani kənd, Cümşütlü kənd. Çoxdur mu bu Balçılı ərazisində kəndlər, yəni kiçik bələdiyyələr çoxdur mu? Çoxdur. Hansılardır, sir deyil? Bilirsən mi? Sayılır, işmə yetiş yoxdur. Özünüz keçib gəlib. Hə, deməli, mən gördüklərimi dedim, ancaq sən burada yaşaya-yaşaya deyə bilmədim. Sən vaxt burada olmuram da. Yaxşı, Elvin, 5 sualla sənə müraciət edəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Gəlsin. Gəlir 3 sualımız Elvin adlı iştirakçımıza. Makedoniyalı İskəndər haralı idi? Elə Makedoniya. Bəs nəyə fikirləşir? Tarixi oxumamışam. Tarixi oxumuyorsan, tarixi oxumuyorsan deyə fikirləşdin ki, Makedoniyalı İskəndər bəlkə Azərbaycanlı da. Yox, Qırıqlıdan. Qırıqlı kəndindəndir deyirsən. Qırıqlı da bura yaxınlıqda olan bir kənddir, ona görə iştirakçımız həmin kəndi dedi. Və mən ağlıma belə gəlməzdi ki, Makedoniyalı İskəndər də bu ərazidən imiş. Deməli,
Bu məntiqi bir sualdır. Aldadıcı bir sualdır. Makedoniyalı İskəndər haralı idi? Son qərarı. Makedoniya. Makedoniyalı. Əgər son qərarı söylədinsə, qərarı dəyişə bilməzsən. Və mən nəzərinə çatdırım ki, oyun ərzində sənin köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar veriləcək. Deməli, köməkdən də istifadə etmədin, birbaşa Makedoniya dedin və doğru cavab söylədin. Təbrik edirəm səni. Keçid aldın növbəti ikinci suala görə. İkinci sualı da doğru cavablandıra biləcəksən. Şaftalının meyvəsində su çoxdur, yoxsa şəkər? Su. Su. Şaftalı yetişir bu kənddə? Bəli. Yetişir. Yetişir. Yaxşı mı dad verir? Qəşək. Qəşək. Elvinə nə deyirik deyir, qəşək. Görə indi axırda da Elvin 20 manatı qəşək deyərək qazana biləcəkdir. Şaftalının meyvəsində şəkər çoxdur, yoxsa su? Su. Su. Bəlkə şəkər? Yox, su. Su deyirsən. Şəkər demədin. Son qərarda hələ səndən soruşmamışıq. Ancaq indi son qərarı deyəcəksən. Su yoxsa şəkər? Su. Su. Və ikinci suala da doğru cavab verdin. Təbrik edirəm səni. Bəli, şaftalının meyvəsində su çoxdur. Şəkər də var, ancaq suyun miqdarı şəkərdən daha çoxdur. Növbəti suala keçid aldım. Görək, növbəti suala da doğru cavablandıra biləcəksənmi? Yerin ilk süni peyki necə adlanırdı? Variantlar mı? Variantlar istəyirsən. Yerin ilk süni peyki necə adlanırdı? Vostok 1, Soyuz Apollon, Sputnik 1 və Azerspace. Soyuz Apollon. Soyuz Apollon. Bəlkə Azerspace? Yox. Elə Soyuz Apollon. Soyuz Apollon. Azerspace Azərbaycanın buraxdığı peykdir. Söhbət isə yerin ilk süni peykindən gedir. Hansıdır? 4 dediyim variantdan biri doğru olan cavab. Soyuz Apollon. Soyuz Apollon. Bəlkə Sputnik 1? Yox. Bəlkə biz sənə kömək eləmək istəyirik? Yox. Soyuz Apollon. Soyuz Apollon. Yəni, sən də inanmırsan mənə. Yox, niyə inandı? İnanırsan, onda mənim dediyimi bəs demirsən. Səhv olsa. Yəni, mən yalancıya oxşuyuram, də beləcək? Yalancı demirik. Vostok 1 də deyirlər kənardan. Soyuz Apollon'da deyirlər. Mən də Sputnik 1 deyirəm. Sən isə? Soyuz Apollon. Soyuz Apollon deyirsən. Elvin, son qərarı söyləyəcəksən indi. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməzsən. Mən köməkli eləyirəm də. Soyuz Apollon, son qərarı. Son qərarın Soyuz Apollon. Kənardan Vostok 1 deyirdilər. Sən Vostok 1 demədin və əcəb elədin demədin. Vostok 1-dən getmirdi söhbət. Azerspace, bayaq qeyd etdiyim kimi, Azərbaycanın peykidir. O da ilk süni peyk deyil. Yerin ilk süni peyki Soyuz Apollon adlanmırdı. Sputnik 1 adlanırdı. Mən sənə köməkli elədim, eşitmədim məni. Can sağ olun. Çox sağ ol, təşəkkür eləyin. Sağ ol. Piyada verilişi davam edir. Gördüyünüz kimi bu dəfəki səfərimizi Göygöl rayonu Balçılı kəndinə salmışıq və Balçılı kəndində də özünüz də görürsünüz ki, necə qonaqpərvərliklə bizi qarşılayır insanlar. Suallarımıza doğru cavab verənlər də olur, doğru cavab verə bilməyənlər də olur. Lakin buna baxmayaraq bilmədiklərini piyada verilişinin sayəsində öyrənirlər. Bu arada istəyərdim ekranın alt tərəfində gördüyünüz elektron ünvanımızı sizə xatırladım. Elektron ünvanımız piyada@kafestv.az-dır. Bax, bizim bu elektron ünvanımıza çoxsaylı məktublarını göndərən bütün Balçılı kənd sakinlərinə, bütün tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm.
Balçılı kənd sakinləri yazdılar, göndərdilər ki, biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl məkanda, Balçılı kəndində həyata keçsin. Ona görə də biz də həmin məktubları, istəkləri nəzərə alaraq bu dəfəki səfərimizi məhz bu gözəl məkana salmışıq. Siz də Azərbaycanın hansı gözəl yerlərində bizim verilişlərin çəkilişlərini görmək istəyirsinizsə, onu yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Bundan əlavə, öz fikirlərinizi, təkliflərinizi, suallarınızı da yazıb göndərməyi unutmayın. Fikir təkliflərinizi ona görə yazın, göndərin ki, sizin fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək yenidən Balçılı sakinlərinə yaxınlaşaq. Görək növbəti iştirakçılar qazana biləcəklərini. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi Göygöl rayonu Balçılı kəndindəyik. Burada da böyük bir qonaqpərvərliklə insanlar bizi qarşılayıblar və özünüz də yəqin ki, şahidisiniz, bir belə insan toplaşıb, bura kənd sakinləri toplaşıb, bizim suallarımızı doğru cavablandırıb qazanmaq arzusunda olanlar və həmçinin biliklərini, savadlarını yoxlamaq istəyənlərdir. Salam aleyküm, necəsiniz? Aleyküm, salam, çox sağ olun. Balçılı kənd sakini? Bəli, Balçılı kəndindəyəm. Adınız nədir? Əfəndi Hüseynov. Əfəndi Hüseynov. Əfəndi bəy, əhval ruhiyyə necədir bu kənddə? Çox yaxşıdır, şükür Allaha. Çox yaxşıdır. Piyada verilişinə baxırsınız? Bəli, baxıram. Hələ bir dəfə də bizim kənddə olursunuz. Bir dəfə, bəli. Mən regionlara səfərimi ilk dəfə məhz Balçılı kəndindən başlamışam. Bəli, mən də görmüşəm, Şəmkirə də olursunuz. Hələ orada bir də traktor da ixtiyar elədiniz, mən baxdım ona hələ. Bəli, bəli. Düzdür, doğru buyurursunuz. 5 sualdan sizə müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Buyurun, gəlsin. Gəlir ilk sualımız. İlk sualımız belədir ki, oktyabr ayı ilin hansı fəsilinə aiddir? Payız. Payız fəsilinə. Bəlkə yaz? Yox, payız. Payız. Oyun ərzində sizin köməkləriniz var. Mən şərtləri qeyd etməliyəm. Bir suala zəng edərək kömək ala bilərsiniz, bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz və bəzi suallara variantlar verilir. Son qərarı da söyləsəz, qərarı dəyişə bilməzsiniz. Son qərarınızdır? Bəli. Deməli, oktyabr ayı ilin payız fəsilinə düşür, siz də doğru qərar söylədiniz. Təbrik eləyirəm sizi. Keçid aldınız növbəti ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksiniz. Volkswagen avtomobil şirkəti hansı ölkəyə məxsusdur? Almanya. Almanya. Bəlkə Yaponiya? Yox, Yaponiya elə bir Toyota-dır. Yaponiya Volkswagen-i deyirsiniz ki, sahibi deyil. Yəni, Volkswagen şirkəti Almanyaya məxsusdur deyirsiniz, Yaponiyaya məxsusdur demirsiniz. Variantlar bəlkə deyək? Yox, elə Almanya deyirdikdən. Son qərar? Bəli, son qərar. Son qərardır. Və son qərarı söylədiniz, bu qərarınız da doğru qərar oldu. Doğru cavab söylədiniz, təbrik eləyirəm sizi. Bəli, bəli, Volkswagen avtomobil şirkəti məhz Almanyaya məxsusdur. Doğru cavab söylədiniz, keçid aldınız növbəti üçüncü suala. Görək üçüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Azərbaycanda milli estrada janrının yaradıcısı kim olub? Milli estrada. Milli estrada janrının yaradıcısı kim olub? Variantlardan istifadə eləmək olar? Variantlardan əlbəttə istifadə eləmək olar. Bu suala variantımız var. Kənardan kimisə dedilər... Kimi? Niyaməddin Musayev. Niyaməddin Musayev dedilər. Birinci variantımız Niyaməddin Musayev. Vaqif Mustafazadə. Fikrət Əmirov və Nadir Qafarzadə. Nadir Qafarzadə müğənni. Azərbaycanda milli estrada janrının yaradıcısı kim olub? Estrada. Vaqif də caz müsikisidir. O cazı yazıbdır. Fikrət Əmirov. Fikrət Əmirov deyirsiniz.
Milli estrada janrının yaradıcısı kimdir? Niyamettin Musayev. Yoldaşların karşı yere salmak olmaz. Niyamettin Musayev deyirsiniz. Belki Nadir Cabbarzade, Nadir Qafarzade. Yox, her şey o indi təzə başlamı oxumağı hələ. Milli estrada janrı. Yəni bu da musiqidə lazım olan janrlardan biridir. Estrada janrı, yəni dünyanın hər bir ölkəsində olduğu kimi Azərbaycanda da yaranıb. Bunun da yaradıcısı deyirsiniz ki, kim olub? Niyamettin Musayev. Niyamettin Musayev olub. Özünüz heç dinləyirsiniz mi Niyamettin Musayevin mahnılarını? Yox, yox, dinləmirəm. Dinləmirsiniz. Ancaq ekran qarşısında əyləşən bir çox tamaşaçılar var ki, Niyamettin Musayevin mahnısından zövq alırlar. Gəlin belə eləyək də, tamaşaçılar bir balaca Niyamettin Musayevin ifalarından eşitsinlər. Daha sonra mən sualın cavabının doğru və ya yanlış olduğunu söyləyəcəm. Hə, Niyamettin Musayevin ifasını eşitdi tamaşaçılar. Milli estrada janrının yaradıcısı kim olub? Biz də belə bir sual vermişdik və siz də demişdiniz ki, məhz Niyamettin Musayev olub. Fikrət Əmirov deyirdiniz, Fikrət Əmirovu demədiniz. Kənardan sizə dedilər ki, onu demə. Siz də razılaşdınız, demədiniz və əcəb elədiniz, demədiniz. Çünki Fikrət Əmirov milli estrada janrını yaratmıyor. Nadir Qafarzadəni də demədiniz, onu da əcəb elədiniz, demədiniz. Nadir Qafarzadə maral maral mahnısını yaradır. Ancaq milli estrada janrını yaratmayıb. Niyamettin Musayevdən gedirdi söhbət. Təbrik eləyirəm sizi. Bəli, bəli, bəli. Milli estrada janrını Azərbaycanda məhz Niyamettin Musayev yaradıb. Öz də Röya ansamblının da bədii rəhbəri kimi fəaliyyət göstərib. Hal-hazırda da Respublikamızın xalq artistidir. Və keçid aldınız növbəti 4-cü suala. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Görək siz necə bu sualı doğru cavablandıra biləcəksinizmi? 1990-cı ildə Azərbaycanda hansı vəzifə təsis edilib dövlət strukturunda? Prezident. Prezident. Bəlkə fikirləşəsiz, bəlkə baş katib. Yox, baş katib. Baş dövlət katib ola bilər. Baş katib yox, dövlət katib olar. Variantlar deyə bilərsiniz? Variantlar. 1990-cı ildə Azərbaycanda hansı vəzifə təsis edilib? Təbii ki, dövlət strukturlarından gedir söhbət. Prezident, kral, şeyx və xəlifə. Prezident. Prezident. Necə? Durun, şeyx necə? Hirslənməyin, axsaqqal. Kənardan şeyx deyirlər, axsaqqal hirslənir. Prezident. Siz şeyx deyin. Bəli. Şeyx deyib üstündə dayanırlar, ha, kənardan. Yox, mən prezident deyirəm. Siz prezident deyirsiniz. 1990-cı il. İlk dəfə ölkəmizdə prezident seçkiləri keçirildi və prezident vəzifəsi təsis edildi. Mən təbrik eləyirəm, sizi alqışlaya bilərlər. 4-cü suala doğru cavab verdiniz. Doğru cavab verdiniz 4-cü suala, ancaq hirslənməyin. Yox, şeyx, bax, şeyx Azərbaycanda bu Ərəbistan döylü, Küveyt döylü, bu da şeyx olmaz axı. Bilmədiyini öyrənər də. Örgənər. Öyrənər və inanıram ki, öyrənəcək də. 1990-cı ildə Azərbaycanda məhz prezident vəzifəsi təsis edilibdir. Keçid aldınız növbəti sonuncu suala, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsaq, onda tamaşaçıların şahidliyi ilə və Balçılı kənd sakinlərinin şahidliyi ilə bizdən 20 manat qazanacaqsınız. Moskva çayı hansı materikdədir? Avrasiya. Avrasiya. Avropada deyirlər, ha, kənardan. Deyirlər, desinlər. Dediniz, nervlənmə, mən nervlənmədim. Hirslənməyin. Qəti hirslənməyin. Baş üstə. Moskva çayı hansı materikdə yerləşir?
Avrasiya deyirsiniz. Variantlar istəmirsiniz? Yox, xeyr. Variantlar istəmirsiniz. Və bu suala biz çox istədik ki, siz doğru cavab söyləyəsiniz. Ona görə də dedik ki, bəlkə variantlar deyək, variantlardan doğru olan cavabı seçəsiniz. Və buna ehtiyac olmadı. İndi sizi ürəkdən alqışlaya bilərlər. Doğru cavab söylədiniz. Bəli, bəli. Moskva çayı məhz Avrasiya materikində yerləşir. Siz də bu suala doğru cavab verdiniz. İndi biz sizi mükafatlandırmalıyıq. Mənim o vəzifə bozum. Onu mən bilməsəm, ma gülərdilər. Sir deyilsə sizin vəzifəniz nədir? Mən sinoptikəm. Sinoptik, maşallah, maşallah. Havalar necə olacaq bu yaxınlar? Allahın işidir. O Allahın işidir. Bəs bu sinoptiklər hava haqqında məlumatı dəqiq bilməlidirlər. Dəqiq heç kəs bilmir onu. Hətta sinoptik belə söz deyirsə, onda... Elm onu, 100% təsdiq eləmir. 80% təsdiq edir. Sinoptiklər yəni onu 80% təsdiq. 80% 100% bərabər. İndi yaxşı, siz 80% deyin görək havalar bu yaxın günlərdə necə olacaq? Yaxşı olacaq, belə olacaq deyilər. Çünki biz Azərbaycanın regionlarını gəzirik, ona görə soruş. Çətirinizi həmişə üstünüzə gəzdirin. Çətiri üstümüzdən əşkik eləməyək. Bu da sizin mükafatınız. Buyurun, açıb baxa bilərsiniz. Çox sağ olun. Hələ tamaşaçılar bilmir mükafat. 20 manat var imiş. Sakinlər bilmirlər o zərfin içərisində nə var. Ancaq buna baxmayaraq alqışlayırlar. Birdən də zərf boş ola bilər. Yox, çünki piyada verişinə həmişə baxırlar. Hamısı görür ki, zərfin içində heç vaxt boş olmur. Həmişə 20 manat olur. Çox sağ olun, təşəkkür edin. Sizə də çox sağ olun. Gözləyirdinizmi belə bir şey? Yox, gözləmədim, amma televiziyada görmüşdüm bunları. Bu etapları görmüşdüm amma. Bugün real olaraq qazandım. Bəli, real olaraq öz əlimə dəydiyinə üzə indi inandım ki, belə həqiqət var. Çox sağ olun, təşəkkür edin. Piyada verilişinə baxırsınız və inanıram ki, bu verilişimiz də hər birinizin ürəyinizcə davam eləyir. Çünki Balçılı kəndindəyik, Göygöl rayon Balçılı kəndindəyik və bu kəndin sakinləri də bir-birindən maraqlı cavablarınla bizi də heyran eləyirlər. Görək növbəti iştirakçılar necə suallara doğru cavab verib qazana biləcəklərmi. Salam ələk, özünüzü təqdim edin. Həsənəzədə İsmail. Amil Eybo. İsmail və Amil. Pul qazanmaq imkanınız var. İlk olaraq hələ bir deyin görək, Balçılıs kənd sakinisi. Bəli. Bəli, bəli. Necə də, var ruhiyyə necədir bu? Şükür Allah, yaxşıdır. Əladır, yaxşı. Əladır, yaxşıdır. Bax, biz özümüz də insanların üzündəki təbəssümdən bunu hiss eləyirik və təki üzünüzdə həmişə təbəssüm olsun. 5 sualdan sizə müraciət eləyəcəyik. Əgər sualları doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Buyurun. Hələ sualları verməmişdən öncə bir soruşum sizdən də. Piyada verilişinə baxırsınız mı? Bəli, arada bir baxırıq. Arada bir baxırsınız. Bəli, baxırıq həmişə. Sir deyilsə necə verilir? Əla. Super. Əla, super. Bax, elə o əla, super dediyiniz verilişdən sizə 5 sual gəlir. Görək, doğru cavablandıra biləcəksiniz. Cəfər Cabbarlığın Almaz əsərini kim yazıb? Cəfər Cabbarlı. Cəfər Cabbarlı. Cəfər Cabbarlı. Bu da məntiqi bir sual idi. Ancaq bu sualı bir dəfə bir nəfərə dedim ki, Cəfər Cabbarlığın Almaz əsərini kim yazıb? Dedi Səməd Vurğun. Mən sualı deyirəm, sualın içində də cavabını da söyləyirəm və birinci suala doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Bəli, Cəfər Cabbarlığın Almaz əsərini sözsüz ki, Cəfər Cabbarlı yazıb. Keçid aldınız növbəti ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Baydarka yelkənli qayıqdır, yoxsa yelkənsiz? Yelkənsiz. Yelkənsiz var. Yelkənsiz. Əgər işdir, birdən 20 manatı qazansaz, böləcəksiniz onu aranızda? İnşallah. Faizlə, yəni 60-ı mənim, 40-ı sənin. Baba adət olaraq 50-50-yə. 50-50-yə. Deməli, deyirsiniz ki, baydarka yelkənli qayıqdır, yoxsa yelkənsiz? Yelkənsiz. Yelkənsiz. Razılaşsan? Bəli. Razılaşırsan. Və son qərarı söyləsəz, qərarı dəyişə bilməzsiniz. Oyun ərzində köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz, kömək ala bilərsiniz. Və bəzi suallara variantlar verin. Öz davamı dedim mən, yelkənsiz. Yəni son qərar. Bəli. Sən də dostun son qərarına razılaşsan? Bəli.
razılaşırsınızsa son qərarla, onda biz də sizin qərarı qəbul etməliyik. Və doğru qərar söylədiniz. Bəli, baydarka yelkənsiz qayıqdır. Doğru cavab verdiniz, keçid aldınız. Növbəti 3-cü suala keçid aldınız. Görək, 3-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, arşın sözü hansı dildən götürülüb? Bəli, arşın sözü hansı dildən götürülüb? Fars dili. Fars dili deyirsiniz. Özbək dilindən, Azərbaycan dilindən, Türk dilindən və Ərəb dilindən. Türk dilindən. Türk dilindən. Kənardan özbək dili də deyirlər ha. Yox, Türk dili. Türk dili. Bəlkə fikirləşəsiniz, bəlkə elə Türk dili. Yox, Türk dili. Elə Türk dili deyirsiniz. Bəli. Yəni, bəlkə mən sizi aldatmaq istəyirəm, ona görə deyirəm Ərəb dili. Yox, son qərarımız Türk dili. Heç mən sizi aldatmaq istəsəm, siz məndən razılaşarsınız. Xeyr. Razılaşmazsınız. Son qərarı söylədiniz birbaşa. Bəli. Razılaşırmı dostun da sənin qərarın? Bəli, razılaşırsan. Razılaşırsan. Türk dili. Türk dili də zəngin dillərdən biridir və Azərbaycan dilinə yaxın olan dillərdən biridir. Arşın sözü Ərəb dilindən götürülməyib. Yaxşı ki, Ərəb dilini demədiniz. Azərbaycan dilindən də götürülməyib. Bax, kənardan sizə köməklik olaraq özbək dili dedilər. Siz isə eşitmədiniz. Və onu da əcəb elədiniz, eşitmədiniz. Çünki türk dilindən götürülüb. Türk dilindən götürülüb. Bəli, doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Keçid aldınız. Dördüncü suala. Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Azərbaycan dövlət himni neçənci ildə bərpa edilib? Yazılması, bərpa edilməsidir. Bərpa edilməsi neçənci ildə olub, bəli. Azərbaycan dövlət himni çoxdan yazılıb. Sadəcə olaraq, Rus imperiyası dövründə həmin himni ifa etməyə, səsləndirməyə icazə verməyiblər. Sonradan Azərbaycan müstəqilliyini əldə etdikdən sonra isə bu himnimiz yenidən bərpa edilib. Neçənci ildə? Variantlar zəhmət olmaz. Variantlar 1988-ci ildə, 89-cu ildə 1900, 1992-ci ildə və 2000-ci ildə. 92-ci ildə. 1992-ci ildə. Razılaşırsan? Bəli. Bəlkə fikirləşəsiniz, bəlkə 2000-ci ildə. Müstəqillik dövründə olmalıdır, 92. Yo, bəlkə ola bilər, bir balaca gözləyiblər, tam ölkə uğur qazanandan sonra himni bərpa eləyib. 92. 1992. Qardaş o qədər ciddi deyir ki, fikirlərini mən yavaş-yavaş qorxmağa başladım. Son qərarınızdır? Bəli. Bəli. Orada 1988-ci il var idi, siz onu demədiniz və əcəb elədiniz demədiniz, çox uzatmayaq. Bəli, 1992-ci ildə bərpa edilib Azərbaycan Respublikasının dövlət himni. Və sonuncu, 5-ci suala keçid aldınız. Əgər bu sualı doğru cavablandırsaz, onda tamaşaçıların şahidliyinlə bizdən 20 manat qazanacaqsınız. Sözsüz ki, sonuncu sual bir balaca çətin sual olur. İndi maraqlıdır. Əgər bilirsinizsə, bu sizə bir o qədər də çətinlik yaratmayacaq. Növbəti sualımız belədir ki, ilk gündəlik qəzet hansı ölkədə nəşr olunub? Bəli, ilk gündəlik qəzet hansı ölkədə nəşr olunub? Bu sonuncu sualdır. Sonuncu sual da oyunun qaydalarına görə çətin sual olur. Bəli, variantlar. Variantlar. İlk gündəlik qəzet. Azərbaycanda, İtaliyada, Amerika Birləşmiş Ştatlarında və ya Rusiyada. İtaliya olar. Zəng etmək imkanınız da var, mən nəzərinizə çatdırım. Əgər qəzet nəşriyyatında tanışınız varsa, zəng eləyib ondan öyrənə bilərsiniz. Öyle tanış yoxdur. İlk gündəlik qəzet. Qəzet harada nəşr edilib? Yəni, hansı ölkədə nəşr edilib? İtaliyada olmalıdır. İtaliyada olmalıdır. Zəng edirsiniz? Zəng edir.
Ağsaqqal zəng edir sizinə. Bəli. Yaxınlaşaq da, yaxınlaşaq, soruşaq görək Ağsaqqal kimə zəng eləyir? Kimə zəng eləyirsiz sir deyilsə? İş yoldaşıma. İş yoldaşınız nəşriyyatda çalışır? Yox. Savadlı insandır, ondan soruşa bilərik. Siz yəni razılıq verirsiniz də, iştirakçılarımız razılıq verirmi kənardan zəng etməyə? Bəli, bəli. Razılıq verirsinizsə onda öyrənək. Öyrənək görək zəng edən şəxs doğru cavabı söyləyə biləcək. Müəllim, mən burada kətdəyəm, bu piyada verilişindəyik burada. Bizə bir sual veriblər. İlk gündəlik qəzet hansı ölkədə nəşr olunubdu? Qəzet. İlk gündəlik qəzet hansı ölkədə nəşr olunubdu? Qəzet yox, qəzet. Hə, ilk gündəlik qəzet hansı ölkədə... Hə, hə. Variantlar da bulardı. İtaliya, Amerika, Rusiya, Azərbaycan. Biz İtaliyan fikirləşirik, olarmı? Qəzet elə bilir ki, İtaliya dilindən götürülübdən, o İtaliyanlar onu... Maraqlıdır, həmin şəxs doğru cavab söyləyə biləcəkdir mi? Hələ 20 manatı qazanıb və ya qazanmayacaqlarını bilmirlər, ancaq telefonda pul qalmadı. Hə, biz də yəni dedik ki, yəni ola bilər ki, İtaliyan dilindən orada ilk gündəlik qəzet nəşr oluna bilər. Hə, ilə İtaliyan, biz də öyle fikirləşmişik. Nə yaxşı, oldu, nə oldu, sağ ol. Nə deyir dostunu? O da iki variant edir, Amerika ilə İtaliya arasında qalıbdı. Amerika və İtaliya arasında qalıb. Son qərarı siz söyləyəcəksiniz. Yəni, baxmayaraq ki, kənardan müxtəlif fikirlər söylənilir, son qərar sizin olacaq. Əgər qərar doğru qərar olsa, onda bu qədər tamaşaçının şahidliyindən bizdən 20 manat qazanacaqsınız. 100% qərarımız olmasa da İtaliya. Razılaşıram. Razılaşsın. Yəni, son qərardır. Bəli. Bəli. Son qərardır. Mən bayaq da qeyd elədim ki, əgər son qərarı söylədirsə, qərarı dəyişə bilməzsiniz. Oyun ərzində mən sizə variantlar dedim, hətta zəng belə olundu. Variantlar arasında Rusiya var idi, Rusiyanı söyləmədiniz və Rusiyanı əcəb elədiniz demədiniz. Azərbaycanı deyə bilərdiniz, Azərbaycanı da demədiniz, heç yaxın da gəlmədiniz və onu da əcəb elədiniz. Azərbaycanda da yaranmayıb. İlk gündəlik qəzet Roma şəhərində, yəni İtaliyada nəşr olunub. Siz alqışlaya bilərlər. Bəli, bəli, təbrik eləyirəm. İtaliyanın Roma şəhərində ilk gündəlik qəzet nəşr olunub və bu yerdə mən sizi mükafatlandırmalıyam. Bu da sizin mükafatınız. Buyurun, açıb baxa bilərsiniz. 20 manat. Gözləyirdiniz belə bir şey? Bəli, gözləyirdim. Gözləyirdiniz. Və gözlədiyinizə də nail oldunuz ha? Bəli. İndi onu necə böləcəksiniz, sir deyil? Yarı-yarıya. Bəs sən gözləyirdin belə bir şey? Xeyr, gözləmirdim, amma yaxşı oldu. Gözləmirdin, ancaq yaxşı oldu. Çox sağ olun, təşəkkür edirəm. Piyada verilişi davam eləyir və qonaqpərvər Göygöl rayonunun Balçılı kəndindəyik. Növbəti iştirakçımıza maraqlı suallarımızla müraciət eləyək, görək doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim eləyək. Salam əleyküm, Rövşən. Rövşən. Rövşən Balçılı kənd sakini. Bəli. Sənin əhval ruhiyyən necə? Yaxşı, çox sağ ol. Yaxşıdır. Bizdə də əladır. Rövşən, piyada verilişinə baxırsan. Bəli. Sir deyilsə necə verir? Yaxşı. Yaxşı verilmişdir. 5 sualına sənə müraciət edəcək. Yəni siz ikiniz bir yerdəsiniz. Sizin adınız nə idi? Rüstəmov Rüstəm. Piyada verilişinə baxırsınız çox güman. Əlbəttə ki, boş olan vaxtlar. Boş olan vaxtlar baxırsınız. Bəs boş olmayanda nə işlə məşğul olursunuz? Yəqin ki, işdə oluruq da. İşdə olursunuz. Biz Balçılıya gəlməmişdən əvvəl qeyd etdilər ki, bu Balçılıda quşçuluq təsərrüfatı əsas inkişaf eləyən təsərrüfat növlərindən biridir. Siz necə, quşçuluqla məşğulsunuzmu? Təbii ki. Təbii ki.
Yəni Balçılıya gələsəm, Balçılı toyuğundan dadmayasam bu günah olar, elə? 100%. Və indi 5 sualdan sizə müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin. Bəli. Gəlir ilk sualımız. Görək doğru cavablandıra biləcəksinizmi? Qriqori təqviminin 5-ci ayı hansıdır? May. Qriqori Qriqori təqviminin bəli 5-ci ayı hansıdır? Qriqori. Əlbəttə ki. May deyil. Sizin yoldaş may deyil. Bəli, may. Qriqori may miladi təqvimin ayıdır. Mən biləni, amma Qriqori birinci dəfə dəyişdirəm. Variant var yoxsa? Oyun ərzində köməkləriniz var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallara variantlar verilir. Hansı köməkdən istifadə etmək istəyirsiniz? Hansı köməkdən istifadə edəyək? Variantlar gəlsin. Variantlardan istifadə etmək istəyirsiniz. Qriqori təqviminin 5-ci ayı hansıdır? May ayı, avqust ayı, oruçluq ayı və məhərrəm ayı. Elə may. Razılaşıram. May ayı, razılaşdınız. Bəs eşitməmişdiniz Qriqori təqvimi, özü də razılaşdınız tez. Yox, eşitməmişəm. Sadəcə olaraq belə bir fikir məndə cavab verəndən sonra, razılaşandan sonra belə bir fikir əmələ gəldi ki, ola bilər ki, Qriqori təqvimi bəzi təqvimlərdə mart ayı 1-ci ayı olduğu üçün avqust ayı gəlir 5-ci aya təsadüf edir. Yəni avqust ayı da ola bilər. Bu barədə fikirləşdim. Fikirləşdin. Ancaq indi son qərarı söyləsəz qərarı dəyişə bilməzsiniz. Yoldaş Rövşən may ayı deyir. Elə may qalsın da. Mən yoldaşın fikrindən razıyam, amma öz fikrim də məni çaşdırır. Son qərardır mı yəni? Yoldaş necə deyir elə olsun. May. May ayı. Son qərarı söylədirsə, qərarı dəyişə bilməzsiniz. Mən bayaq da bunu qeyd elədim. Və əgər Məhərrəm ayı desəydiniz, doğru cavab olmazdı. Bu, Hicri qəməri təqviminin birinci aydır. Əgər desəydiniz ki, Ramazan ayı, bu da doğru cavab olmazdı. Avqust ayı söyləmək istəyirdiniz. Ancaq sonradan nəsə fikrinizi Rövşənlə razılaşdınız və yaxşı ki, Rövşənlə razılaşdınız. Çünki avqust ayı deyildi. Qriqori təqviminin 5-ci ayı məhz may ayıdır. May ayıdır, doğru cavab verdiniz və keçid aldınız növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Pakistanın paytaxtı hansı şəhərdir? Variantlar var mı? Variantlar var, bəli. Dehli, İslamabad, Bakı və Moskva. İslamabad. Bəli, razıyam İslamabad. İslamabad. Bəlkə Bakı şəhərini Pakistana paytaxt seçdilər. Yox, Bakı elə Azərbaycanın paytaxtı olsa daha yaxşıdır. Daha yaxşıdır. Və ikinci suala da doğru cavab verdiniz. Təbrik edirəm sizi. Keçid aldınız növbəti üçüncü suala. Bəli, Pakistanın paytaxtı məhz İslamabad şəhəridir. Keçid aldınız üçüncü suala, görək üçüncü sualı necə doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. İndi sizin bəxtinizə düşən sualdır. Siz də o maraqlı sualı doğru cavablandırıb növbəti suala keçid almalısınız. İtaliya dağlıq ölkədir, yoxsa düzənlik? İtaliya. Dağlıq. Dağlıq. Dağlıq ölkədir. Bəlkə düzənlik? Elə dağlıq. Dağlıq. Rövşən Yaman tez cavab verir, yoxsa İtaliyada olubsa? Hə, bəli olmuş. İtaliyada olubsa. Necə idi İtaliya, xoşuna gəldi mi? Hə, yaxşı idi, dağlıq idi. Dağlıq idi. Balçılı da dağlıqdır. Balçılı ilə İtaliyanın fərqi var idi mi? Mən biraz var idi. Hansı yaxşı idi, sirdəyiz? Balçılı. Balçılı, maşallah, alqışlayaq da onda Balçılının bu gözəlliklərini. Hətta Balçılı sakinləri özünüz də eşitdiniz ki, söylədilər ki, Balçılı İtaliyadan gözəldir. Və təki həmişə Balçılı gözəl olsun, qonaqpərvər insanları ilə doğrudan da bura gözəl qonaqpərvər yerlərdən biri hesab edilir. Və doğru cavab verdiniz. Bəli, İtaliya dağlıq ölkə hesab edilir, düzənlik ölkə hesab edilmir.
Keçid aldınız növbəti 4-cü suala. Görək 4-cü sualı necə doğru cavablandıra biləcəksizmi? Bəxtiyar filminin rejissoru kimdir? Variantlar bilən var mı yoxsa qutardı? Bəxtiyar filminin rejissoru kimdir? Sən kimi dedin? Latif Səfərov. Latif Səfərov dedilər kənardan. Latif Səfərov. Bizim bu kənardan deyənin variantı Əli Balçılı. Rasim Ocaqov və Samir Arifoğlu. Fikirləşə bilərik biraz. Bəli, fikirləşin. Köməkləriniz də var, mən nəzərinizə çatdırım. Bəxtiyar filminin rejissoru kim olub? Latif Səfərov dedilər kənardan. Mən də birinci variant olaraq elə Latif Səfərov söylədim. Samir Arifoğlu. Əli Balçılı və Rasim Ocaqov. Fikirləşək. Fikirləşin, fikirləşin. Rasim. Bəlkə zəng eləyək. Kimə zəng eləyəcəksin? Rasim Ocaqov. Rasim Ocaqov. Rasim Ocaqov deyirsiniz. Bəlkə Samir Arifoğlu? Yox, Rasim Ocaqov olsun. Mən həm yerlərimin fikrinizə razıyam. Necə, necə? Samir Arifoğlu piyada verilişinə parandım. Yəni mən? Mən də Bəxtiyar filminin rejissoru deyiləm. Təbii ki, Əli Balçılı da deyil. Necə, necə? Əli də bizim kəndin çayçısıdır. O da rejissor deyil, yazan deyil. Ancaq mən nəzərinizə çatdırım ki, bizi bu kəndə dəvət eləyən və bizi ilk qonaqpərvərliklə qarşılayan da Əli oldu. Mən Əliyə təşəkkürümü bildirirəm buna görə. Ləki Səfərov göstərin. O gələnin adıdır, Lətif Səfərov. Onlar, bəli. Bəxtiyar filminin rejissoru yoxsa həmin qardaşdır? Rasim Ocaqov, razı. Son qərarı siz söyləyəcəksiniz, yəni qərarınız doğru olsa, növbəti final sualına, 5-ci suala keçid alacaqsınız. Yox, qərarınız səhv olsa, onda oyunu tərk eləyəcəksiniz. Rasim Ocaqov. Rasim Ocaqovu seçirik, ancaq, yəni... Bizim üçün xoşdur bu verilişdə iştirak eləmək. Bura kimi, 4-cü suala kimi gəlmək özü böyük bir şeydir. 4-cü suala kimi gəlibsiniz, onun özünü də böyük bir iş sayısınız. Ancaq 5-ci sual olsa daha yaxşı olar da. Sonda mükafatı da qazansaz daha yaxşı olar. Samir Arifoğlunu demədiniz, əcəb elədiniz. Çünki mən Bəxtiyar filminin rejissoru deyiləm. Əli Balçılı dediniz. O da doğru cavab deyil. Əli Balçılı da bizi bu Balçılı kəndinə dəvət eləyən şəxsdir. Və Rasim Ocaqov dediniz son qərar olaraq. Son qərarı da söylədinizsə, qərarı dəyişə bilməzsiniz. Kənardan isə sən kimi deyirdin? Latif Səfərov. Latif Səfərovu. Sən hardan, nəyə görə dedin ki, Latif Səfərov? Yəni, kənardan dedin. Sənə də kənardan dedilər. Bəs sənə kim dedin? Hə, sən hardan bildin Latif Səfərov? Sənə də o dedi. Hə, Latif Səfərov deyirdilər, siz onları eşitmədiniz. Və onlar doğru cavab deyirdilər. Bəxtiyar filminin rejissoru Latif Səfərov olub. Siz isə Rasim Ocaqovu dediniz. Rasim Ocaqov da bizim böyük rejissorlardan biridir. Misal olaraq, Ad günü filminin rejissorudur. Ancaq Bəxtiyar filminin rejissoru Latif Səfərovdur. Maraqlı iştirakçı oldunuz. Təəssüf ki, oyunu tərk elədi. Bu qədər də yaxşıdır. Bura gəlb çatmaq da böyük bir işdir. Çox sağ olun, təşəkkür edin. Fürsətdən istifadə edib sizin verişə uzun ömür, əməkdaşlarınızda can sağlığı arzu edirəm. Sağ olun, təşəkkür edin. Beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Bu dəfə gördüyünüz kimi səfərimizi Göygöl rayonu Balçılı kəndinə saldıq və Balçılı kəndində də maraqlı insanlarla həmsöhbət olduq. İnanıram ki, bax bu Balçılı kəndindən hazırladığımız piyada verilişi də hər birinizin ürəyinizcə oldu.
Və mən buna görə bütün Balçılı kənd sakinlərinə təşəkkür edirəm. Bizi burada xüsusi qonaqpərvərliklə qarşılayan Əliyə öz təşəkkürümü bildirirəm. Çünki Əli hətta bizi evində də qonaq elədi. Böyük bir qonaqpərvərliklə bizi qarşıladı. Rəcəb müəllimə öz təşəkkürümü bildirirəm. Onların qonaqpərvərliklərini gördük. Və əlbəttə bütün Balçılı kənd sakinlərinə öz təşəkkürümü bildirirəm. Həmçinin ona görə təşəkkürümü bildirirəm ki, bizim elektron ünvanımıza öz çoxsaylı məktublarını yazıb göndərdilər. Siz də yazın, göndərin, biz də çəkilişlərimizi gələk istədiyiniz gözəl məkanlarda həyata keçirək. Necə ki, Balçılı sakinləri bizim elektron ünvanımıza yazdılar, göndərdilər ki, biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl məkanda həyata keçsin. Biz də ona görə istəkləri, təklifləri nəzərə alaraq gəldik, bu dəfəki çəkilişimizi bu gözəl məkanda həyata keçirdik və Balçılının da günü-gündən gözəlləşməyinin şahidi olduq. Həmçinin elektron ünvanımıza öz fikirlərinizi, təkliflərinizi də yazıb göndərməyi unutmayın. Fikir təkliflərinizi ona görə yazın, göndərin ki, sizin fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Və bundan əlavə öz suallarınızı da yazıb göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edək. Görək, doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək, növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə yenidən görüşmək ümidi ilə sizinlə sağollaşıram. Sağ olun, gecəniz xeyrə qalsın.